Neftçala rayon mərkəzi xəstəxanasının direktoru Quliyev Elman Mətləboğlunun qanunsuz əməlləri ilə bağlı daxil olmuş vətəndaş müraciəti əsasında aparılmış araşdırma nəticəsində Neftçala rayon prokurorluğunda Azərbaycan Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanıb. Neftçala rayon prokurorluğundan verilən məlumata görə, aparılmış istintaq zamanı Elman Quliyevin vəzifə səlahiyyətlərindən sui-istifadə edərək 2020-ci il ərzində müxtəlif vaxtlarda xəstəxanaya stasionar müalicəyə koronavirus infeksiyasına yoluxmuş xəstə qəbul olunmadığı halda həmin xəstəxanada işləyən qeyri-tibb və digər işçilərə müddətli əlavənin ödənilməsi ilə bağlı hesablama cədvəli barədə məlumatları hazırlayıb, müvafiq sənədləri imzalayıb mühürlə təsdiqlədikdən sonra qeyd edilən işçilərə bank vasitəsilə ümumilikdə 25 min manat məbləğində müddətli əlavənin ödənilməsini təmin etməklə dövlətin mənafelərinə mühüm zərər vurmasına əsaslı şübhələr müəyyən edilib. 22 aprel 2021-ci il tarixdə Quliyev Elman Mətləboğlu Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 308.1-ci vəzifə səlahiyyətlərindən sui-istifadə maddəsi ilə təqsirləndirilən şəxs qismində cəlb olunaraq, barəsində başqa yerə getməmək haqqında iltizam qəti imkan tədbiri seçilib. İstintaq zamanı vurulmuş maddi ziyanın tam ödənilməsi təmin edilib. Cinayət işi üzrə ibtidai istintaqın yekunlaşdırılaraq qısa müddət ərzində məhkəməyə göndərilməsi nəzərdə tutulub.